Bir millətin iki diasporu ola bilməz. Bu sözləri xaricdə yaşayan Türklər və Əqrəba icmaları baş idarəsinin rəhbəri Abdullah Eren İTV xəbəre verdiyi eksklüziv müsahibəsində deyib. O müsahibədə Azərbaycan və Türkiyə diasporlarının birgə fəaliyyətinin genişləndirilməsi, bu istiqamətdə görülən işlər barədə danışıb, bildirib ki, Türkiyə hər zaman Azərbaycanın yanındadır. Xaricdəki Azərbaycan və Türkiyə icmalarının bundan sonrakı birliyinin YTB və Dövlət Komitəsinin koordinasiyası ilə həyata keçirilməsinin önəminə toxunub və İki qurum arasındakı yüksək əməkdaşlığın 2018-ci ildə imzalanmış diasporla iş sahəsində əməkdaşlığa dair anlaşma memorandumu əsasən davamlı inkişaf etdiriləcəyini də ifadə edib. Abdullah Erən bu məsələlərdə Türkiyədə təhsil alan Azərbaycanlı tələbələrin də xüsusi yer tutduğunu vurğulayaraq tələbələrlə geniş münasibətlərin qurulması istiqamətində işlərin görüldüyünü də bildirib. Türk Konseyi çərçivəsində Türkiyədə Diasporadan sorumlu komite başkanlarının toplantısı yaptık. Azerbaycanla beraber Almanya'da, Berlin'de, Amerika New York'ta diasporalarımızı buluşturan sivil toplum toplantıları yaptık ve bu çerçevede işbirliğimizi arttırmaya devam ediyoruz. Türkiye'de okuyan Azerbaycanlı öğrencileri de biz çok önemli görüyoruz. Bu anlamda hem yurtdışındaki Azerbaycan diasporası ve Türk diasporasının Türkiye diasporasının hem de Türkiye'de okuyan Azerbaycanlı öğrencilerle ilişkilerimizi arttırmak için çalışma gayretindeyiz. Biz de önümüzdeki süreçte Ermenistan'ın, Azerbaycan'ın toprak bütünlüğüne yönelik zaten haksız bir şekilde işgal ettiği Karabağ bölgesinin yanı sıra bu son saldırılarına yönelik neler yapabilir? Dünya kamuoyu, Türk kamuoyu, STK'lar, gazeteler, medya ve sivil toplum nasıl hareketle geçirilebilir? Bununla alakalı biz de eşbirliği içerisindeyiz ve Fuat Bey'le de bu konuda 3-4 proje üzerinde anlaştık.